Dəyərli dostlar, xoş gördük sizləri. Bu gün şəhərin mərkəzi hissəsində çox-çox təcili formada görünən bütün əşyaları ilə birgə kupçalı, üç otaqlı mənzili satışa çıxardıram. Artıq ilk görünüşdən hamımıza bəlli olur ki, yaradılmış şərait, görülən işlər öz şəxsi yaşamı üçün görülüb. Qonaq otağından çəkilişə başlamışam. Gəlin, bu dəyərli mənzillə daha yaxından tanış olmaq üçün İlk öncə proyektlə tanış olaq, ətraflı şəkildə bilək söhbət nədən gedir. Qarşıda gördüyümüz bu qapı əsas giriş qapısı, əsas qapıdan evə daxil olduqda dəhliz, bütün otaqlar dəhlizə açılır. Gəlin, davam eləyək soldan bir-bir. Studiya mətbəxdir, tam dolu əşyalı formada satılır, dəyərli dostlar. Bugünkü gündə bu evdə yaşamaq üçün əlavə 1 manat belə maddi vəsait sərf etməyə belə ehtiyac yoxdur. Sağda evin yataq otağıdır. Parka yaxın, tam olaraq mərkəzi bir ərazi. Heydər Parkına yaxın bir məsafədə yerləşir. Xırdalan şəhərini tanıyanlar bilər. Heydər Parkına haradasa bir 200 metr məsafədədir. Burada evin yataq otağı, geniş həcmdə yataq otağı var. Dəyərli dostlar, satmaq və ya icarəyə vermək istədiyiniz mülkləriniz, evləriniz, kommersiya əmlaklarınız var və bu işlərdə məşğul olmağa vaxtınız yoxdur. İşlərinizin problemsiz və qısa vaxt ərzində həll olunmasını istəyirsiniz, o zaman bizim Mülk Ev Əmlak Agentliyi sizin ən doğru seçiminizdir. Sanitar qovşaqlar da ayrı-ayrılıqda, hər biri təmirli, aksesuarlarla təchiz olunmuş formada 5 mərtəbəli köhnə tikili binanın birinci mərtəbəsində yerləşir. Üç otağa düzəlmə bir mənzildir. Bu günə qiymət tam dolu əşyalı formada 90 min manat. Bəli, 90 min manat. Binanın geniş həyətyanı sahəsi bütün ictimai yaşayış obyektlərinə yaxın, tam olaraq mərkəzi bir ərazidə yerləşir. Mənzil bundan ibarətdir. Daha ətraflı məlumat üçün yuxarıda nömrə qeyd olunub. Əlaqə saxlayın. Qiymət 90 min manat. Sağ olun, salamat qalın.